Salam, hörmətli tamaşaçılar, hər vaxtınız xeyir. Doktor Canbağlı Klinikasının əməkdaşları olaraq yenidən sizin görüşünüzə gəlmişik. Studiyamızın qonaqlarını təqdim edeyim. Ukrayna Androqlar Assosiasiyasının üzvü, Androq Yemizli Ukrayna Antib Elmləri namizədi Doktor Canbağlı Klinikasının baş həkimi Canpolat İmanov və Ukrayna Androqlar Assosiasiyasının üzvü, Doktor Canbağlı Klinikasının baş həkimi birinci mavunu Hidayət Mustafayev və bir də mən, Mətbuat Mərkəzinin rəhbəri Şöhrət İldəniz. Mövzunu elan eləməzdən əvvəl reklama baxağın, sonra mövzunu elan edəcəm. Sağlam və xoşbəxt yaşamaq hər kəsin haqqıdır. Xoşbəxtliyinizə mane olacaq sonsuzluq və cinsi zəifliyin müasir üsullar və ən yeni texnologiya ilə həlli Doktor Canpoladın klinikasında. Doktor Canpoladın klinikasında andrologiya üzrə ixtisaslaşan geniş profilli fizioterapiya üsulları vardır ki, iynə dərmandan uzaq, yeni vasitələrlə siz sonsuzluq və cinsi zəiflikdən yaxa qurtararaq sağlamlığınıza qovuşacaqsınız. Doktor Canpoladın klinikasında daha bir yenilik Azərbaycanda ilk dəfə yalnız dünyanın 3 ölkəsində mövcud olan sonsuzluq və cinsi zəifliyin müalicə və müayinəsində möcüzəvi təsirə malik olan Akian aparatı. Amerika və Cənubi Koreyanın birgə istehsalı olan bu aparat kişi cinsiyyət sistemində Doplerografiya edərək qanın hərəkət sürətini təyin edir. Aparat özü damardakı problemi çözür, həmin patoloji nöqtəni tapıb problemi həll edərək cinsi zəiflik və sonsuzluq problemlərinə bir dəfəlik son qoyur. Sağlamlığınızı Doktor Canpoladın klinikasına etibar edin. Hörmətli tamaşaçılar, telefon nömrələrimizi görürsünüz. Zəng vurub əməkdaşlarımıza öz suallarınızı verə bilərsiniz, sonra doktorlara həmin suallara cavab verəcəklər. İndi isə mövzuya keçək. Bu mövzumuz biraz konkretdir, yəni geniş əhatə eləmir, amma çox ciddi bir problemi əhatə eləyəcək. Cinsi zəiflik və sonsuzluq törədən səbəblər. Hidayət doktor, sizdən başlayaq. Çox sağ olun. Demək istəyirəm ki, ümumiyyətcə, androlojiyanın iki böyük sahəsi haqqında bir danışmaq istəyirik. Əlbəttə ki, qısa məlumat verəcək bunun haqqında. Ümumiyyətlə, cinsi zəiflik və sonsuzluq geniş əhatəli bir mövzudur. Burada cinsi zəiflik haqqında onu deyə bilərəm ki, cinsi zəiflik ümumi insan sağlamlığının nəticəsində meydana gələn hansısa bir patoloji faktordur, səbəbdir. Başa düşdünmü? Ona görə də cinsi zəifliyin tək bir diaqnoz kimi formalaşması və ona tək bir yanlış bir olaraq yanaşma tərzi, yəni bu bir dənə diaqnozdur, bu əlbəttə düz deyil. Yəni konkret deyək ki, xəstəlik deməyək. Bəli, buna ümumiyyətcə, yəni xəstəlik belə deyək, ümumiyyətcə xəstəliyin son fəsadı deyə bilərik. Hansısa xəstəlik son fəsadı? Eyni zamanda hansısa bir xəstəlikdə bu bir kliniki simptom kimi gedə bilər. Ümumiyyətcə, cinsi zəifliyin yaranmasında ən böyük faktorlar, odur ki, yəni psixoloji faktor, nevroloji faktor, damarla bağlı baş verən faktorlar, endokrinoloji səbəb nəticəsində baş verən faktorlar, qan dövranının hərəkəti ilə, yəni qanın sürətinin asılı faktorlar, qapaq nəticəsində yaranan səbəb, eyni zamanda infeksiyon faktorları nəticəsində yaranan səbəblər, uzun müddətli gedişan malik olan xəstəliklərin törətdiyi səbəblər, arteriyal təzyiqin yaranmasına baş verən səbəblər, eyni zamanda metabolik dəyişikliklər nəticəsində baş verən xəstəliklər, yəni şəkərli diabet və digər bu kimi xəstəliklərin törətdiyi səbəblər burada əsas faktorlardır. Ümumiyyətcə, yəni burada, yəni ona görə də buradakı səbəblərə uyğun olaraq aparılan müalicə nəticəsində yalnız bunlardan qaldırmaq olar. Əgər biz xəstəni tutaq ki, hansısa bir xəstədə ürək xəstəliyi varsa, eyni zamanda o xəstədə təzyiqi yüksəksə və o dərmanları qəbul etsə, onun dərmanlarını kəsib və yaxud onun müalicəsini aparmadan cinsi zəifliyi arada qaldırmağa cəhd etsək, əlbəttə ki, burada uğursuzluq yaradacaq. Eyni zamanda cinsi zəifliyin yaranması, onun səbəbini biz vaxtında aşkar etməsə və onu uyğun müalicə aparmasa, əlbəttə yenə cinsi zəiflik haqqında yəni apardığımız bütün işlər hamısı əfsanə olacaq, boş olacaq və burada heç bir nəsə əldə olunmayacaq. Ona görə ki, xəstəlik törədən səbəb qalır, kənarda qalsa və o simptoma müalicəsində qalsa, bu çox böyük uğursuzluq yaradacaq. Ona görə cinsi zəifliyin yaranmasında ümumiyyətcə öndə gedən ən səbəblərdən biri bu dəqiqə şəkərli diabetdir. Şəkərli diabet ümumi səviyyədə belə götürəndə, yəni insanlarda, xəstələrdə çox böyük deməli, metabolik dəyişiklik yaradır. Eyni zamanda xəstənin bütün təpədən dırnağa qədər, hətta tük, dəri, yəni bütün orqanlarda öz mənfi təsirini göstərir. Və şəkərli diabet ağır bir, yəni doğrudan da vəziyyət yaradır. Burada ümumiyyətcə xəstənin aparılmasında düzgün istiqamət seçməsən, düzgün bir yön seçməsən, heç vaxt müalicəni aparmaq olmur. Ona görə də şəkərli diabetin yəni törənmə səbəbləri, eyni zamanda onun yaranmasında yəni bir sıra faktorlar var və ümumiyyətlə şəkərli diabetin özü belə deməli əsasən
o insulindən asılı forma və yaxud da insulindən asılı olma forma kimi, yəni iki yerə bölünür və ümumiyyətlə şəkərli diabetin insan orqanına cinsi zəiflikdə apardığı rol çox genişdir. Və onun aparılmasında, müalicəsində çox böyük əhəmiyyət kəsb edən səbəblər kimi, yəni ümumiyyətlə şəkərli diabetin həm deməli, dərman terapiyası, həm onun deməli, dietin aparılan terapiyası eyni zamanda digər səbəblərin önə çıxması əlbəttə vacib şərtlərdən biridir. Və xəstənin aparılmasında mütəxəssis, yəni doğrudan da həqiqi bu işi bilən mütəxəssis, həqiqi bu işə yardım göstərən mütəxəssisin yardımına ehtiyac vardır. Eyni zamanda cinsi zəifliyin yaranmasında ümumi belə bir məsələni götürək ki, yəni hər bir şey bir də görsən qaydasında olur, hər bir şey qaydasında aparılır, amma yəni xəstədə acil bir psixoloji söhbət, yəni aparılan bir psixoloji gərginliyi aradan qaldırmaqla bu məsələni aradan qaldırmaq mümkündür. Lakin bütün bunlara baxmayaraq bizdə daha çox geniş əhəmiyyət kəsb edirik belə. Xəstədən, xəstə həkimdə soruşur cinsi zəiflik, deyir ki, filan dərmanı alaq ki. Filan dərmanı istifadə edəcəklər. Və filan dərmanı alaq deməklə bir neçə xəstəyə çox böyük travma verilir. Burada yəni xəstənin demir ki, ağır xəstəliyə düçar olmasına gətirib çıxa bilər. Hətta o xəstəliyin nəticəsində o dərman preparatının verilməsində yəni hesablanmalıdır. Ümumiyyətlə müalicəni səbəbi tapmadan gücləndirici verilişi gücləndirici söhbəti belədir. Yəni gücləndiricinin yəni verilməsi, gücləndirici verilməsi yəni neçə səbəbdən yalnız birində hansısa bir bölmə, yəni arteriya təzyiqlə bağlı deməli o bu pozğunluq yarananda o dərmanı təsir göstərə bilər. Amma ki, venoz qapağında baş verən dəyişiklik və yaxud da digər qapaqda baş verən dəyişiklik, hətta damar sistemində baş verən dəyişiklik heç bir təsir göstərmir. Ona görə də dərman terapiyasının aparılmasında həkimin deməli seçimi düzgün olmalıdır. Bəzi vaxtda yəni həmin müalicənin aparılmasında dieta, bəzi vaxtda həmin xəstəliklə sağalmasında fiziki üsullarla istifadə etməklə, bəzi vaxtda xəstəyə psixoloji stabillik verməklə, bəzi vaxtda yəni xəstədə o işin aparılmasına görə əsas səbəbi aradan qaldırdıqdan sonra demək ki, cinsi zəiflik aradan qaldırmaq mümkün olur. Amma bizdə bunun əksinə olaraq, yəni xəstəyə hansısa bir dərman verir, daha da bunun vəziyyətini ağırlaşdırırlar. Eyni zamanda yerli qan dövrünün pozulması baş verir, mikrosirkulyasiya pozulur və bütün bunun nəticəsində xəstənin ümumiyyətlə deməli vəziyyəti daha da ağırlaşır və müalicənin gedişatı daha da ağırlaşmış olur. Və bu da müalicəyə tabi olma bir vəziyyət yaradır. Ona görə də yəni cinsi zəiflik söhbəti gedəndə ümumiyyətlə biz bilməli, cinsi zəifliyin digər mühüm bir səbəbi, digər mühüm bir deməli göstəricisi də ümumi insan orqanizmi sağlamlıqla söhbət gedir. Ümumi insan orqanizmi sağlamlığı deyəndə nə nəzərdə tutulur? Əgər deməli cinsi zəiflik bir gün baş veribsə, hesab edən ki, gələcəkdə bir neçə aydan, ildən sonra ürək qan damar sistemində, mərkəzi sinir sistemində, eyni zamanda digər orqanlarda ağır bir patologiya rastlaşa bilərsən. Digər orqanların müjdəçisidir, xəbərçidir. Yəni bu xəstəlik əgər, çünki ümumi qan dövrəndə baş verən dəyişikliyin nəticəsində əgər cinsi zəiflik meydana gəlibsə və cinsi zəifliyi vaxtında müalicə olunmursa, artıq bunun nəticəsində deməli ürək qan damar sisteminin qidalanması, beyin qan dövrənin qidalanması pozulur və bunun pozulması nəticəsində gələcəkdə xəstədə infarktın, işemiyanın, sistemi kardiyanın, eyni zamanda beyin qan dövrünün pozulmasının, insultun, yəni bünövrəsini qoymuş olur. Ona görə də cinsi zəifliyin aradan qaldırılması ümumi sağlamlığın bərpa olması deməkdir. Cinsi zəifliyin yəni aradan qaldırılması insan həyatının keyfiyyətinə yaşaması deməkdir. Cinsi zəiflik infeksiyon faktoru da bir deyərdiniz də. İnfeksiyon faktorunun təsiri. Ümumiyyətlə infeksiyon faktoru nədir? İnfeksiyon faktoru nəticəsində yerli qan dövrünün pozulması gedir. Eyni zamanda insan orqanizmində immunitetin zəifləməsi gedir və bu immunitetin deməli pozulması nəticəsində orqanizmə gedən metabolik dəyişikliklərdə problem yaranır. Eyni zamanda hətta bir məsələdə məsələ deyə bilərəm ki, hətta şəkərli diabetin yaranmasında belə virusdan rol haqqında yəni, nəzəriyyə var, hipotez var ki, yəni şəkərli diabeti yaradan səbəblərdən biri də viruslardır. Və ona görə də həmin xəstələri aktivləşdirən, həmin xəstələri daha da deməli pis vəziyyətə salan vəziyyətlərdən biri digər bir məsələ, məsələn, böyrək üstü vəzin pozulması. Yəni böyrəyin üzərinə gedən iltihabı proseslər böyrək üstü vəzin pozulmasına gətirib çıxarır. Bu da arteriya təzyiqinin yaranmasına gətirib çıxarır ki, və bu da artıq cinsi zəifliyin yaranmasında əsas faktorlardan biridir. Bundan başqa həmin infeksiyaya qarşı verilən dərmanların özləri belə, yəni cinsi zəiflik yaranır. Yəni medikamentoz tərkibli səbəbdən yaranan cinsi zəiflik də var. Çünki həmin infeksiyon xəstələrdə işlənən dərmanlar çox güclü dərmanlardır. Burada antibiotiklər, eyni zamanda onların bir neçə bir yerdə təyin olunması cinsi zəifliyin yaranmasına şərait yaradır. Və digər bir məsələ, hər bir insanda bildiyimiz kimi, yəni cinsi zəifliyin yaranmasında bütün bu faktorlardan əlavə oturaq həyat tərzi vacib rol oynayır.
Yəni, insanların oturaq həyətlərində olması, yerli qan dövrünün pozulması, kiçik səbəb orqanında durulun yaranmasına gətirib çıxar ki, bu da cinsiz zəifin yaranmasında ən vacib şərtlərdən biridir. Digər ən mühüm səbəblərdən isə biri ona bax ki, deməli, damarların tərkibində, daxilində endotel qişə var və endotel qişənin özündə də azot oksidi var. Azot oksidi miqdarının azalması cinsi zəifliyin yaranmasında ən vacib şərtlərdən biridir. Ona görə də bütün məsələlərin pozulmasında əlbəttə ki, infeksiyon faktorlar və infeksiyanın nəticəsində baş verən deməli, toksinlərin təsiri nəticəsində həmin nahiyələrin pozulması, endotel qişəsində zədələnmənin yaranması, iltihabın meydana gəlməsi və cinsi zəifliyin yaranmasına gətirib çıxaran faktorlardır. Yəni, belə başa düşdüm ki, indi doktor siz də müraciət edirəm. Belə başa düşdüm ki, bu dəqiqə ən ciddi problemlərdən bu cins zəifliyin yaranmasında ən ciddi problemlərdən biri şəkərli diabetdir. 20-ci əsrin infeksion faktordur. 20-ci əsrin demir ki, ən deməli öndə gedən xəstəliklər qrupuna daxildir, yəni şəkərli diabet. Eyni zamanda bütün bunların yaranmasında, bütün bunların meydana gəlməsində əlbəttə cinsi zəiflik faktoru əsas deməli önə gedən problemlərdən biridir. Bu dəqiqə demək olar ki, cinsi zəifliyin yaranması həm tibbi cəhətdən, həm bioloji cəhətdən, həm sosial vəziyyət cəhətindən çox böyük aktiv deməli önəm kəsb edir. Və bütün bunların hamısının aradan qaldırılması üçün əlbəttə sağlam həyat tərzi, vaxtında və düzgün aparılan müalicə və müalicə tədbirlərinin effektli olması, əsas xəstəliyin müalicə olması və onu törədən səbəbləri aradan qaldırılmasıdır. Hocam Murad doktor, sizlə söhbətə yəni davam edəcək söhbətimizi, yəni təzədən başlamağın idarə doktor ətraf məlumat verdi, söhbəti daha da genişləndirək. Amma əvvəlcə mən bir sual verim. Sosial şəbəkələr vasitəsilə, ümumiyyətlə xəstələrlə söhbət əsasında tez-tez sizin haqqınızda bəzi məlumatlar gəlir ki, görə siz başqa klinikalarda işləyirsiniz. Həmin klinikalardan deyirlər ki, xəstələr oraya gedən deyirlər, Can Polat doktor burada işləyib, sadəcə əzəmiyyətə gedib, nə bilim, məzuniyyətə gedib. İstəyərdim bu məsələyə bir dəqiq nöqtə qoyarsınız ki, siz harada işləyirsiniz və hansı klinikada işləyirsiniz? Axşamınız xeyir, hörmətli televiziya tamaşaçıları. Demək, mən istəyirdim ki, Şərəf müəllim, bu sualınıza cavab verəm. Bir çox xəstələr də mənə deyiblər ki, yəni bu məlumatı veriblər ki, güya mən başqa klinikalarda işləyirəm. Amma hər kəs bilsin, mən yalnız və yalnız doktor Can Polat klinikasında işləyirəm. İkinci iş yerim yoxdur və heç bir yerdə də insanlar allanmasın. Çünki bəzən insanları, elə klinikalar var ki, deyirlər, Can Polat doktor burada işləyir, indi məzuniyyətdədir, 30-qudadır, birazdan gələcək, sabah gələcək. Bu cür insanları alınaraq, deyək ki, onu istifadə edib, deyək, onu müalicə üçün onları götürürlər ki, Can Polat doktor sonunda baxacaq. Bu belə deyil. Bunu hər kəs bilsin bir mənada ki, mən yalnız doktor Can Polat klinikasında işləyirəm. İkinci keçən mövzumuzda, demək ki, edət doktor, cinsi zəiflik və sonsuzluq problemində çox geniş ətraflı məlumat verdi və mənə çox da doğrudan yaxşı müsbət mənada təsir elədi ki, dəyət doktor şəkər xəstəliyini bugün xeyli qabartdı və bunu insanlar bilsinlər ki, doğrudan da cinsi zəifliyi olan insanlarda şəkər xəstəliyindən yanaşı gedirsə, iki, bu ola bilər cinsi zəiflik infeksiyon səbəbdən burada yaranıbdır. Prostatitdən yaranıbdır. Damar patologiyasına bağlı. Buradan şəkər də ortaya çıxanda vəziyyət iki qat ağırlaşır. Ona görə çox vaxt bizə də müraciət edən insanlardan şəkər xəstələri, onlarda cinsi zəifliyi demək o həddə çatır ki, tamamilə impotensiya olur çox vaxtı və impotentliyə və yaxud da impotentliyə gedir. Bunu insanlar kömək istəyirlər və deyirlər ki, cinsi funksiya zəifliyini bərpa edək. Və biz onu deyə bilərik ki, şəkər xəstəliyinə tutulmuş əksər insanlarda kökəlmə, piylənmə gedir həmdə. O insanlarda təbii ki, artıq şəkər neçə ki, tamamilə itməyib, piy əriməyib, qarın əriməyibdir. O heç vaxt cinsi funksiya zəifliyindən həmən insan razı qalmayacaqdır. Çünki şəkər xəstəliyi özü cinsi funksiyanı zəiflədir. Şəkərə qarşı qəbul edilən dərmanların hamısı şəkəri qaldırır və eyni zamanda burada deyək ki, prostatit problemi varsa, bu da bir yandan cinsi funksiya zəifliyini verir. Əzizlərim, ona görə hər bir kəs bilməlidir. Şəkər xəstələrinin bu günlərim cinsi funksiyasını bərpa etmək üçün təbii ki, kişilərdə və xanımlarda. Bunun üçün birinci
xüsusi diyeta vasitəsilə bizim klinikada şəkər xəstəliyini, şəkəri yendiririk. Yəni, bu müəyyən dövr vaxt tələb olunur. 15-20 günə, hətta ən uzağı bir ay ərzində insulindən asılı olan, yəni insulinlə yaşayan insanları diyeta vasitəsilə insulindən çıxartmaq olur. Və ondan sonra orada təbii ki, dərmanı tamamilə dayandırılmır. Dərmanlar və diyeta yanaşı gedərək müəyyən müddətdən sonra artıq dərmana da ehtiyac olmur. 6 ay ərzində insulin dirəci var. Hansı ki, insulin dirəcində 6 ay ərzində artıq onu tam bərpa etmək olur və orqanizmdə, deyək ki, insulin dirəcində kökəlmə, piylənmə gedəndə yaranan hüceyrələr demək olar ki, bu insulini, deyək ki, təsirini tanımır və müəyyən bu 6 ay ərzində artıq hüceyrələr insulini tanıyır və ondan sonra insulin dirənməsi, insulin dirəciliyi yaranmır. Ümumiyyətlə, orada bir məsələ yarandı. Yəni, orqanizmdə insulin var. Kənardan lazım olmadan insulin bədənin yerdirilməsi artıq onun güclənməsidir. Bu vəziyyəti biraz da artırır. Ona görə ki, yəni insulin artıq bədəndə var. Sadəcə onun aktivləşməsi lazımdır. Yəni, o insulin aktivləşməsi yollarının açılması lazımdır. Bəli, o yollar açılması və sizin dediyiniz ki, bu pərizin aparılması, o pərizin yəni verilməsi həmin yolun açılması gətirib çıxar. Ona görə də burada yəni insulin dirəncini aradan qaldırmaq üçün insulin aktivləşməsi gedir. Bunu istəyirəm. Yəni bizim tətbiq elədiyimiz diyeta adi cəmaatın tətbiq elədiyi diyeta deyil. Yəni onu qətiyyən o deyil. Yəni onu bilməlidirlər və onu deyə bilərik ki, şəkərlə bağlı xeyli uğurlarımız var. İnsanlar birinci şəkərdə insulindən azad olurlar. Deyək ki, dərman 3 dəfə, 4 dəfə atırdılarsa, 2 dəfə atırdılarsa bir dəfəyə salmaq olur və şəkəri təmiz müalicəsi də mümkündür. Bunun üçün 6 ay insanlar xüsusi diyetada istifadə edir. Bunun ilk 20 günlük klinikada biz onları deyək ki, müəyyən diyeta ilə saxlayırıq. 20 gündən sonra artıq o insanı diyetasını qəbul edərək həyatını davam edir və insulindən də 20 günə çıxarda bilirik. Əzizlərim, bütün bunların hamısı bərpa ediləndən sonra cinsi funksiya öz-özünə düzəlir. Çünki idarə doktor bəyək bir söz dedi, saçdan dırnağa şəkər bütün orqan və sistemləri zədələyir. Zədələmədiyi bir orqan və sistem yoxdur. Ona görə də şəkərə qarşı müalicə aparılır, sonra cinsi funksiya zəifliyi bərpa olur. Ancaq insanlar şəkər var, ağır şəkərdir, insulin vurur, cinsi zəifliyi düzəltdirmək istəyir, bir müalicə etdirmək istəyir zəifliyi, amma heç vaxt düzəlməyəcək. Çünki o dərmanın təsiri olmayacaqdır. Ona görə bütün bunu şəkər olan insanlar bilməlidirlər ki, şəkərdən azad olmaq olar. Şəkər zamanı insulindən istifadənin qarşısı alına bilər. İnsulini yerə qoymaq olar. Bunun üçün xüsusi diyeta, xüsusi deyək ki, fizioterapiya, xüsusi idman, bunlar hamısı birgə kompleks aparılır klinikada və insan şəkərdən azad olur, yüngülləşir. İnsulin çoxluğundan azad olur. Orqanizmə insulin var, amma o aktivləşmir deyin. Təzədəndən, kənardan ona insulin vermək həmən xəstəni bir daha ağırlaşdırmaq deməkdir. Ona görə də insanlar bunu bilsinlər və bizim klinikada diyetoloq xüsusi bununla məşğul olur. Və çox gözəl uğurlarımız, çox gözəl nəticələrimiz vardır. Əzizlərim, eyni zamanda şəkərdən azad olunandan sonra öz-özünə çox vaxt cinsi funksiya bərpa olur. Çünki cinsi funksiyanın bərpəsi üçün şəkərin damarların məhv edilməsinin qarşısı alınmalıdır. Damarların torusdan düşməsinin qarşısı alınmalıdır. Laxtalanma düzəlməlidir. Orqanizmə tələb olunan maye bədəndə qalıb və lazımı nöqtə çatmalıdır ki, laxtalanma yavaş-yavaş bərpa olunsun. Bütün bunlar sistemin düzəlməsi ilə bağlı gedir. Ona görə də mən, yəni bugün idarə doktorun sözünə qüvvətən demək istədim ki, şəkərli diabet xəstəliyi olan insanlar müraciət edə bilər. Heç bir dava, dərman əlavə etmədən
insulindən çıxartmaq və tabletka formasında olan şəkər dərmanlarına hələlik keçirtmək 6 aydan sonra ağır formada şəkər yoxsa heç ümumiyyətlə tabletka da ehtiyac yoxdur. Yəni bu artıq bizdə təcrübədən artıq illərdir keçir. Ona görə bugün İdiyyat doktor bu barədə xeyli məlumat verdi ki və mən də davam etdim ki insanlar bilsin ki, bəli, şəkərdən azad olmaq, insulindən azad olmaq olar. Bu mümkündür və yolu da var. Və bir mənalı mümkündür bu. İstəyirəm bunu. Hər kəs bilsin. Bundan əlavə mən istəyirdim ki, cinsi zəiflik və sonsuzluğu törədən infeksiyon faktorlarından bağlı, deyək ki, damar patologiyasından bağlı, deyək ki, nevroloji problemlərindən, psixoloji problemlərindən bağlı cinsi zəiflik və sonsuzluğu problem var. Əzizlərim, hər kəs bilməlidir. Ümumiyyətlə, immun sistemindən bağlı deyək ki, cinsi sonsuzluq problemi var və bundan əlavə deyək ki, xanımlarda hormonal sistemlə bağlı hormonlarda pozulma gedir, folikulları yetişmir və bununla bağlı deyək ki, polikistoz yaranır və onda da yerə də bu da cinsi funksiya zəifliyinə gətirib çatdırır. Biz bu günləri istəyirdik ki, cinsi funksiya zəifliyinin əlamətlərini sadalayaq və bu əlamətlər kimdə varsa həmən insanlarda, istər xanımlarda, istər bəylərdə bu əlamətlər var. Bunlarda gələcəkdə də ailə qurmayıblarsa, ailə qurandan sonra həm kişilərin, həm xanımların sonsuzluqla rastlaşmaq problemi var. Qadın sonsuzluğuna və kişi sonsuzluğuna. Bu əlamətlər hansılar idi? Xəstələrdə əlal xüsusən infeksiyon iltihabı proses varsa, yəni silik cinsiyyət sistemində cinsi yolla və yaxud qeyri-cinsi yolla bunların hansından da asılı olmayaraq bədənə infeksiya düşübsə, belə insanlarda baş ağrısı olur, əsəb pozulması olur. Bu insanlarda yuxu pozulmaları olur. Bunlar səhərə yaxın şirin yuxudur, səhər yuxudan durmaq istəmirlər. Səhər yuxudan duranda bu insanlarda bel ağrısı, bel üzülməsi olur və eyni zamanda elə bil ki, dincəlib yox, daş qaşıb yorulub dururlar yuxudan. Bu cür dururlar və biraz hərəkət edəndən sonra bu insanlar özlərinə gəlir. Belə insanlarda yatarkən yuxuda diksinmə, səksənmə hallarının baş verməsi, yuxardan düşən hal kimi bir halın baş verməsi, yıxılan kimi. Eyni zamanda bu xəstələrin əksəriyyəti yatarkən yuxuda qorxulu yuxular görür, yuxudan diksinib dururlar, ürəkləri əzir, 10-15 dəqiqə sonra özlərinə gəlirlər. Və eyni zamanda bu xəstələrdə ürək döyünmə, ürək çırpınma, ürək əsmə, ürəkdə iynə batan kimi ağrılar, küt ağrılar ürəkdə olur və belə insanlarda infeksiya varsa bu əlamətlər olacaqdır. Eyni zamanda bu insanlarda mədə-bağırsaq düzgün işləmir. Çox vaxt bunlarda köp olur, qaz olur, bəzən qəbizdir, bəzən ishal baş verir. Eyni zamanda bu xəstələrdə bəzən olur ki, qəbizlik ishalla növbələşir. Bir çox hallarda xəstələrdə ağızda acılıq, quruluq halları baş verə bilir. Və belə xəstələrdə çox vaxtı dərdim ki, yuxudan doymamaq, günüz oturduğu yerdə yatır, gecə yuxuları bunların gəlmir. Eyni zamanda belə xəstələrdə məsuliyyətsizlik baş verir. Bunlar çox vaxt ərincək, yorğun, tənbəl, əzgin olurlar. Və belə insanlar demək olar ki, iş görə bilmirlər, işləyə bilmirlər. Bunların hətta kürəyindən, belindən, çiyinindən məsuliyyət hiss edərək ailənin məsuliyyətini dərk etmirlər çox vaxtı. Öz sağlamlığına bağlı məsuliyyəti dərk etmirlər. Tamamilə məsuliyyətsiz bir adama çevirirlər. Özlərindən asılı olmayaraq. Yəni, infeksiyalar bugünə qoya bilir insanı. Eyni zamanda istəyirdim deyəm ki, belə xəstələrdə çox vaxtı bel ağrısı, bel qurluğu, əlal xüsusən səhər yuxudan duranda bel ağrısı olur. Bunlarda oynaqlarında da ağırlı olur çox vaxtı. Əlal xüsusən dizdə, dabanda, topuqda ağırlar baş verə bilir. Sızıltılar olur. Xəstələrdə çox vaxtı saçları tökülür, istər xanımlarda, istər bəylərdə. Yaddaş zəifliyi baş verir bu insanlarda, əlinlə qoyduğunu axtarır. Bu otaqdan o otağa gedir ki, rüçqanı gətirəcək, girir, yadından çıxır, Allah nəyə gəlmişdim deyərək, birdən yadına düşür ki, bu rüçqaya gəlmişdir. Və yaxud
Dəyək ki, boşqab üçün gəlmişdi, stəkən üçün gəlmişdi və s. Bilirsinizmi, insanlar çox vaxt buna qiymət vermir, bunu qiymətləndirmir. Elə bilir ki, belə də olmalıdır. Amma bilmir ki, bunu verən infeksiyadır, bunu verən mikroblardır. Ona görə də əzlərim. Eyni zamanda mən bugün demək istəyirəm ki, xəstələrdə çox vaxtı soyuq olanda sidiyyə tez-tez getmələr olur. Bəzən onlarda sidiyyə gedərkən yandırma, göynətmə, acıştırmaları baş verə bilir. Bəzən o xəstələrdə sidik haça qoşa çıxa bilir, əyilir, dağılır, səpələnir sidik çox vaxtı. Eyni zamanda bu xəstələrdə çox vaxtı sidikdə var, xəstə hesab edir, sidik var, ancaq gedir, sidik gəlmir. Məcbur olur bu, gücənir, gücənə-gücənə sidiyə gedir. Və sidiyə gedərkən bu cür bəzən sidik kəsilir, ara kəsilir, yenidən gəlir. Xəstə gücənir, biraz da gəlir, gücənir, biraz da gəlir və bu cür çox çətinliklə sidiyə gedirlər. Və bu hal get-get o qədər ağırlaşır ki, ağırda sidik ifrazının zamanı, sidiyin təzyiqi tamamilə aşağı düşür və xəstə demək olar ki, bu vəziyyətdə uzun müddət qalarsa, zor o, sidik yolları bağlanır. Eyni zamanda mən istəyirdim, deyəm ki, əzizlərim, xəstələrdə deyək ki, gecələr sidiyə durmalar baş verir. Mən dəfələrlə demişəm, 65 yaşa qədər hər bir kişi və yaxud qadınla fərqi yoxdur. Sidiyə durmaq onların sidik ifrazı üçün ixtiyarı yoxdur gecələr. Ancaq təəssüflər olsun, bugün 20 yaşda da var gecə sidiyə durmalar, 25-də də var, 30 yaşda da var, 45 yaşda da var, 55 yaşda və s. Bunlarda xəstələr sidiyə dururlar hər gecə. Rəngində dəyişir gedir, yəni bəzi vaxtda tündəşim olur. Eyni zamanda üfunəti sidik ifrazının olması... Təbii onlara gələcək. Və ona görə də eyni zamanda sidik ifrazının ağırlı olması hallarına xəstələr çox tez-tez rastlaşırlar. Və hətta axşama sidiyə durma nəticəsində gecə yuxudan durması onları artıq o səviyyə gətirib çəkir, insanlar yorulur, əzgin olur. Demək olar ki, sidiyə ifrazının yəni gecə çoxalması... Tamamilə düz buyurursun. Tam deməli, gündüz ifrazında çoxalır. Bəli, bilirsin necə? Bir insan ki, 8 saat yatmalı ki, dincəlsin. Tutaq xəstə 11-də yatırsa, 12-də yatırsa, səhər 8-9-a qədər bu insan 3 dəfə, 4 dəfə, bəzən 5 dəfə qış aylarında sidiyə ifrazı üçün yuxudan durur. Təsəvvür edin, bu insan sidiyə ifrazına getdi, sidiyə qutardı, qayıtdı, gəldi, uzandı, yatmaq istəyəndə yuxusu gələndə bir də durur. Təzədəndən yuxusu gələndə bir də durur. Bu cür demək olar ki, bu insan heç yuxu yata bilmir. Bu insanın yuxusu pozulur. Yuxu pozulandan sonra bu insanlarda əsəb sistemi pozulur. Əsəb olurlar bu insanlar. Və bu insanlar bütün günü yorğun əzli olurlar. Çünki gecəni yatmadı, dincəlmədi. Və bu insanlar bilməlidirlər ki, bunların hamısını verən infeksiyadır. Onu yığışdırmaq lazımdır. Kişilərdə isə çox vaxtı infeksiyayla yanaşı prostatit də prostat vəzində böyüməsi, adenomalaşması bəzən. Adenomanın özü də gecə sidiyə ifrazını artırır. Və infeksiyon səbəblə deyək ki, prostat adenomasının bir fərqi var. Bunu hər bir insan bilə bilər. Sidiyə tez-tez getmək günüzdə, gecədə. Ola bilir ki, günüz 10 dəfə, gecə 5 dəfə. Günüz 12 dəfə, gecə 3 dəfə. Bu, birbaşa infeksiyon prostatitin əlamətidir. Amma günüz 3 dəfə, gecə 5 dəfə. Günüz 3 dəfə, gecə 7 dəfə. Bu, artıq xəbər verir prostatın adenomasından. Yəni, gecə sidiyə getmələrin sayı çox, günüz getmələrin sayı az. Bəli, burada bilirsinizmi? Diferensiasiya etmək lazımdır. Çox vaxtı xəstələrdə nə baş verir? Çox vaxtı bu insanlarda deyək ki, sidik ifrazı gedir, ancaq sidiyin təzyiqi yoxdur. Çox vaxtı bu insanlarda sidik nazilir, əyilir, dağılır, səpələnir bəzən. Və eyni zamanda çox vaxtı əlal xüsusən qadınlarda bu problemlər baş verəndə sidik ifrazından bağlı. Xanımlar axsıranda, öskürəndə, bərddən güləndə qeyri-ixtiyari sidik ifrazı gedir. Bu infeksiyanın əlamətidir. Bunu müalicə vaxtında eləməsə xanımlar, gələcəkdə nə baş verir? Gələcəkdə artıq bunlar heç adi vaxtda asqırıb öskürmədən də sidik ifrazı öz-özünə qeyri-ixtiyari gedir, xəstə məcbur olub pampers geyinsin. Bilirsiniz, yəni çatdıra bilmir. Evə məhkum olur. Kənara getmək, gedə bilmirlər. Utanırlar, sıxılırlar.
bunların hamısı var. Ama bu insanlar bilmelidirler ki bu infeksiyon proseslerdir. Bu yıkışırılabilir. Bunun hekimini düzgün tapmak, klinikanı düzgün seçmek, bu malzemeyi halledip infeksiyonu yıkışırıp sizi problemi düzeltmek olur. Genel evveline yani, ümumiyyətlə yani malzemenin doğrudan da aparılmasında düzgün diagnostika vacib rol oynuyor. Tabii. Yani düzgün diagnostikanın koyulması yok. Yani bu işi bilen adam. Yani bu işle meşgul olan hekimle meşgul olmalıdır. Tabii. Ben istedim diyelim ki hastalara bunlar bilsinler ki sidik ifrazının bu illerin genel ilkinden daha ağır gelir. Bəli. Yani heç vaxt güngülleşmeyecek. Sadece olarak o vaxt güngülleşir ki biraz istiler düşende insanlarda sidik ifrazı biraz sakitleşir. İnsanı da bilir düzeldiler. O da terleme ne bu? O da terleme ne? Çünkü bəli isti olur. Yay aylarında terleme arttığına göre sidiğe gitmelerin sayı azalır. Kış aylarında terleme yoktur. Sidiğe gitmeler artır. Bunu insanlar bilmir. Ve bilmelidirler. Bu infeksiyonu yakışırmalıdır. Gün ərzində hər bir kişi və yaxud qadın 3 dəfə sidiyə gedə bilər. Yayda 2 dəfə, 3 dəfə, qışda 3-4 dəfə. Bundan yuxarı olmalı deyil. Ancaq insana bunu bilmir. 15 dəfəyə də normal deyir. 10 dəfə sidiyə gedir, ona da normal deyir. Bilirsiniz mi? Bütün bunlar böyük problemlərdir. Və bu problemlər get-gedə ağırlaşır. Və xəstələrdə həmən infeksiyon iltihab proses 5-10 il qalarsa, böyrək silik yollarında maddenin maddesi pozulur, duzlar yaranır, duzlar orada kirazlaşarak daşa çevrilir. Yani birinci infeksiyon prosesi olur, daha sonra daş yaranır. Hastalarda elisi var ki, deyir ki doktor, ben her il bir olmasa, deyir ki iki defa daş sallan. Yani daş istesal olunur. Burada infeksiyon prosesi yıkıştırdın, maddenin maddesi berp olundu, hemen daş istesalı dayandı. Bunu defalarla biz klinikada halletmişik. Ve bu problemi sorunsuz olur. Aynı zamanda istedim, deyelim ki, hastalarda çok vakti, deyelim ki, cinsi funksiyon zayıflığı. Elhususun kişilerde, hanımlardan ümumiyyətlə danışmak lazımdır. Yani çok pis vəziyyətdədir bunlarda, cinsi funksiyayla bağlı problemler. Kişilerde, deyelim ki, səhər yuxudan duranda ereksiya olmalıdır, o olmur veya çok zayıf olur. Ve birinci aktı, həddən artık tez baş verebilir. İkinci aktı, həvəs olmur. Həvəs olsa da belə alınmır və bütün bunlar böyük ağır problemlerdir. Və elə vəziyyətlər yaranır ki bəzən burada ailələr boşanır, ailədə söz söhbət olur, ailə boşanır, dağılır, heç kimin heç kimdən də xəbəri yoxdur. Və bilmirlər ki bu ailə nəyin üstündə dağıldı. Sadəcə bir söz deyirlər, xasiyyətimiz uyğun gəlmədi. Bu qətiyyən belə deyil. Bu xasiyyətlə bağlı deyil. Bunu bilmək lazımdır. Burada ağır problemler var. Böyük problemler var. Onlar çözelenmeden, onlar aşkarlanmadan, həll olunmadan aile dağılır. Ve aile dağılır, insanların tifakı dağılır. Ona göre de əzizlerim, ben bugün... Çok vaxta bazı naşahkimlerin uzbatından dağılır. Bilirsiniz, ben oralara keçmek istemiyorum. İnsanlar bilmelidirler. Ne kadar bir söhbət eləmişik, izahat veririk. Yani gelir xəstə benim yanıma, bir sual veririm ki, sen de uşaq problemi 10 ildir sen aktarırsan uşaq yoxdur. Başa düştük. İlk defa müraciət eləmişsən bura. Bu 10 ildə neçə klinika? Deyir 20 klinikada olmuşam. Suallar verirəm ki, səndə bu baş ağrısı, əsəbli, yuxusuzluq, silik problemleri, mədəbarsa problemleri o var, hamısı var. Deyirəm, səndən soruşan olmayıb, deyir heç kəs. Deyirəm, bəs demirsən, ay doktor, məndə qadın orqanlarından axıntı olur, bu qoxulu axıntılar var, sar rəkdə, ağ rəkdə, bu məni yorur, bezdirir. Deyir ki, onun buna heç bir dəxili yoxdur. Akıntı olmasa kadın orqanlarından sən hamilə qala bilməzsən. Bilirsən, bu sözler, bu işler dəhşətdir. İnsanlar gedir, insanlar müraciət edir. Ancaq nə olsun ki, onun qarşısındakı həkim kimdir? Nədir? Nə işlə məşğuldur? Elə bugünkü nə görür? Bugünkü söhbət. Bugünkü söhbət. Bax yaxşı yadımda. Daha doktordu oradaydı, mən də çağırdım ki. Çağırmışam. Gəldiniz, gördünüz. 40 yaşı var. 38 yaşında. Hayası 1 milli olan. 1 milli hayası, hansı ki normada 10-20 milli olmalıdır. 1 milli, yani 10 yaşında, 5 yaşında uşağın yaddaşına, böyle hayalarına uygun hayası olan 38 yaşında kişini götürüp iki tərəfli varkosel əməliyyat ediblər ki, sənin uşağın olacaq. Bu dəhşətdir. Ən təhlükəsi budur ki, bunu xaric ediblər. Ən təhlükəsi budur ki, bunu Azərbaycandan kənar ediblər. Başa düşülmür. O insan güya buranı bəyənməyib gedib, xaricdə müalicə almağa,
Ve bu muazzenin içerisinde yani o insana doğru da çok büyük zerbe vurmalar. Çok büyük udar vurmalar. Aynı zamanda hem maddi cihetten hem manevi cihetten. O insan bilirsiniz, ne kadar... Bunu bilmek lazım. Bir milli hayadan, bir milli hayadan. Ömür boyu kosmosdan o uçan tarikalarla gelen adamlar olan. Ondan şovası değil. Bu insanlar bilmelidir. Oradan da kim gelse kosmosdan da bu düzelen değil. Ama bu insanı anlatmak, bu insanı emanet edemek. Her o yana dursun. O birisi mermat değiştiriz mi? Değil ki bizim bir keçi var. Gidecek yeri İran'a çağırırlar. Emanet hazırlaşır. Bir elinden onun tohum düzeltecek. Bir eline emanet edip tohum düzeltecek. Bir elde tohum düzeltecek. O çağırır. Bunu insanlar bilsin. Bilmirem kardeş nece düzeltecek. O sohbette çok yayılır. Onu da bak. Bir elden değil emanet edip tohum düzeltecek. Değil bir elden şire gelen tohumdur. Çünkü insanlar derler ki tohum bir elden gelir. İnanın Allah'a. Öyle değil. Ağaç sağlığı. Tohumun istesel olduğu yer hayatı. Ha. Ona göre de spermatozoidin yarandığı yer hayattır. Ve bu bilinmez yani. Bir yerden hiç düzelmiyor. Ben onu bilmiyorum kardeşim. Ben eşitliğimi diyelim. İnsanlar ayık olsun. İnsanlar bilsinler. Bir yerden emelet elif tohum düzelecekler. Kime sövrat verecekler. Bu dehşettir. Bu cehaletliktir. Bunu etmek olmaz. İnanın bunlara. Bunlar büyük dehşettir. Ona göre de ben bu günlerimi istedim. Bu infeksiyelerin alametlerini sadarayım. İnsanlar bilsin. Ve aynı zamanda bilmek lazım. İnfeksiyon hanımlarda da hemen problemler yaradır. Hansı ki baş ağrısı, esep bozulması, yuhu bozulması, bel ağrısı, bel üzülmesi, hanımlarda soğuk oldu diye tez gitmeler, yandırma, göğünüm açtırmalar vesaire. Aynı zamanda kadın organlarında ak, sarı renkte iyili, kokulu ifrazatların olması, kaşınmalar. Ondan sonra der ki hanımlarda bu aybaşı ağrıları, onların ileri geri elemesi vesaire. Bu cür problemler aynı zamanda hanımlarda da belli cinsi isteksizlik, cinsi evetsizlik bu hallar baş verir. Bu insanlar şok aktarır bu vaziyette. Hansı şok aktarırlar, ne için aktarırlar özlerde bilmirler. Yani o uşağı problemini halledebilecekler mi? Hiç vakit bu elementler neçe ki itmeyip o insanlarda onu elemeyecekler. Bu çok garibedir. İnfeksiyonu tanıyan, infeksiyonu kabul eden yoktur. Böyle şey olmaz. Yani infeksiyon sebep herkes bilsin. Sonsuzluk probleminin ister hanımlarda ister beylerde 60%'ını öz üstüne götürür. Yani 60% sonsuzluk hanımlarda ve beylerde tercih infeksiyon sebeptir. İnfeksiyon varsa o ailede şok olmur. Hamilelik baş vermir. İnfeksiyon varsa o ailede hamilelik baş verir. Ve 2 aylık, 3 aylık, 1 aylık o uşak inkişaftan kalır. Hamilelik pozulur. İnfeksiyon varsa o ailede hamilelik bir terk edip akra çatsa kusurlu uşaklar dünyaya gelir. Defelerle demişik. Doğuşan dodaklık, kurt ağızlılık, tepe gözlülük, organın biri var ikincisi yoktur. Çep gözlülük vesaire. Burada çok büyük problemler var. Ancak bu infeksiyonu kabul edenler yoktur. Bu infeksiyonla barışanlar yoktur. Ve infeksiyon ola ola uşak aktarır. Aktar. 30 yıl aktarsan tapabilirsin değilsen. Bunu isteyen bilesiz. Ona göre de bazen infeksiyonun kuarıp orada yalana tuberkulozis ameliyat edirler. Bir problem de oradan yaradırlar. Ağır problem yaradırlar. Sonra tohum gelin olur sıfır. Beyak tohum artırırdı. Tohum niye azalmıştı? İnfeksiyon azaltmıştır. İnfeksiyonu yıkışırıp perpetme evvelsine. Birden de damar patolojisi. Damarı güya bağlayır. Damarla beraber tohum çıkaran yollarda bağlayır. Hayatta tohum var ama çıkabilmiş. Tohum geldi olur sıfır. Ancak o insanın hayatında tohum var. Nece oldu? Damarı bağlayırdı cerrah kardeşimiz. Tohum çıkaran yollarda ondan beraber bağladı. Ne için? Çünkü göz onu görmür. 8 defa böyden mikroskop altında emelet gitmeldi ki tohum çıkardan yolları göre cerrah. Ancak o hansı cerrahtı 8 defa böğden mikroskopla emeliyat edilir. Elemirler. Ona göre yebekte ve bu emeliyat hatta 8 defa böğden mikroskop altında aparılsa bile özü 80% problem veren bir emeliyattı. Fesat veren bir emeliyattı bu emeliyatın özü. Bütün harici ülkede bu emeliyata en sonda gelirler. Bizde en birinci gelirler. Farkımız budur. Bunları demeliyik, danışmalıyık. İnsanlar bilsin, kaçsın varikosel ameliyatından. Varikoselle ikinci dereceli de, üçüncü dereceli yüzlerle aile evlat vermiş hem de. Şahsen ben, Can Polat İmanov. Ancak
varikosel birinci derece deliler şu an bundan dolmuş. Varikosel yoktu, götür kesinler deliler şu an olacak. Problem kadındadır. Kadının folikülü yetişmiyor. Kadında koşa boynuzludu. Kadında der ki fibroma düğünü var. Şimdi götürürler şeyliler. O düğün eş koymur hamilelik baş vere. Götürüp her şeyi normal olan kişine melet edirler. Bilirsiniz mi? Bu kadar büyük problemler var. Yaşanır. Ve ona göre de insanlar bunu bilmelidirler. İnsanlar klinikanı, hekimi seçen de bilmelidir. Ben kime gidirem? Kimi yanında olam? Bu ne iş görür? Ve bütün uşak problemiyle bağlı, cinsiz zayıflığıyla bağlı, hayal problemlerinden bağlı, fibromalarından bağlı, kistalarından bağlı, folliküler kistan tutup ameliyat edirler. Anakonjen kistler hansı ki 2 ay açıyor onu mazirip yetiştirip patlatmak olur, götürüp onu ameliyat edirler. Bütün bu cür ameliyatların hamısı olan insanlar dayandırın ameliyatınızı. Özünüze yazığınız gelsin. O ameliyatların hiçbiri lazımsız ameliyatlardır. Bunlara gelirsiniz, ondan sonra onun ağrısını çekirsiniz. Ondan sonra problemler yaşanır. Hastada 5 yılda aparıp getirir, yokluyor. Koşa boynuzu uşaklığı görmür orada. Bunun o yüzden hekimi görmür ki burada koşa boynuzdu. Hasta der ki infeksiyonun içine itip batır. Hastanın varikoselini görürler. Çünkü onu başarır. Kimse gitmelidir, ameliyat eləməlidir. Yalandan bir ameliyat. Lazımsız bir ameliyat. Şerlenerek olunan ameliyat. Ki güya bunun uşağının olmaması varikoseldən. Ardından tapdınız bunu. Varikosel ameliyatını mən də xəstə göndərirəm. Dördüncü ağır formanı. Uşaq problemi həll olmuş formanı. Tap birincini yox, ikincini yox, üçüncünü də yox. Bildiniz mi? Ve orada tek damarda uzi gördü ki üçüncü dereceldi, başa düştük. Ve bunun fesajını yokladı mı? Bəs bunun hayasının temperaturunu yokladı mı? Bunu bir spermogram elif, tohum hücrelerinin, spermatozoidlerin hareketliliğini, faizini ölçtü mü? Baktı mı ona? Bakıp bildi mi? Hala bakmağı dursun ana. Onu bakan başa düştü mü? Qətiyyən yok. Bunları bilmeden, etmeden götürüp cemaatin balasını əməliyyat edirlər. Əməliyyatın da ağır fəzadını hemen o yazıq çəkir ölənə qədər. Bilirsiniz. Varikoseli dayandırırsan keçirlər uşaqlarda kriptorxizm. Təzə şey tapırlar. Əməliyyat edib xayanı böyüdürlər. Əməliyyat edib xayanı bağlayırlar. Ara bağlayırsan, nə bağlayırsan sən? Deyir xaya qaçır. Qaçır, böyüd, dərmanı verib böyüdəcək, xaya qaçmayacaq. Qasıq kanalı iridir, xaya balacadır. Qaçıb girir ora. Xayanı böyüt, qaçıb girməsin. Sən tutup da nə bağlayırsan? Bağlayıram, deyir ki, qaçmasın. Bilirsiniz mi? İnsanlar da gəlir. Başa salırsan, hesablaşırsan, deyirsən, izahat versən ki, ay canım, bunun xayaların ikisi de yuvasında. Sən nə əməliyyat edirsən? İkisi de yuvasında olan uşaqlarının getirirler nevelerini, uşaqlarını. Xayanın ikisi de yuvada. Deyir əməliyyata gedir, doktor. Dedik bir sizden de məsləhətdaşı. Ay bana nə əməliyyata gedirsən? İki tane xayası var, ikisi de yuvadadır. Sən nə əməliyyata gedirsən? Hara gedirsən? Bilirsiniz mi? Bütün bunlar hamısı dəhşətdir. Ona göre bunu en azacığı dayandırmak lazımdır ki Azerbaycan halkının milli genofondunun hatırına. Tokunmak olmaz orada. Bu işlere gitmek olmaz. Milli genofonda tehlike yaratmak olmaz. Ve insanlar bunu bilsinler. Yine diyelim, emeliyata gitmeyin. Ezlerim, meslekteşin. Ne olubdur? Emeliyat bugün olmasın, 10 gün sonra olsun. Ne uduzursan, ne udursan 10 gün tez olmakla. Sen ne iş görsün? Bir meslekteş, bir git örgün, bil, bir neferde yok, üç neferden, beş neferden yakın birisi çıkıp diyecek ki buna çeytiyac yoktur. Var, defalarla bizim yanımıza hasta gelir. Bizim çok savatlı, kabiliyetli hekimlerimiz var. Savatlı cerrahlarımız var, cerrah kardeşlerimiz var. Dünyada belki en meşhur cerrahlar burada da Azerbaycan'da, birileri de var. Bunlar özleri meslek edilir. Kardeş, emanete girme, gel bana deyir. İnanın ne kadar müsbət mənə təsir. Falan cerrahın yanına gittim. Əməliyyat demişler, mənə getdim, baktı, dedi, yox, qətiyyən olmaz. Bu əla, bunları eşidəndə adam ürəklənir ki, doğrudan da yaşamaq olar. Doğrudan da bu əla, əmə,
alladır bəzi cərrah kollegiyalarımız. Sağ sol tərəfli alladır ki, bunu eləməliyəm. İçəri salandan sonra deyir ki, yox, sən də əməliyyat edirdin, baxdım, gördüm, o tərəfə dolacaq. Dedim elə, ikisini də birdə nə edeyim, gələcəkdə birdə problemə düşməm. Pulunu da bilirsən də iki qat ver. Bilirsinizmi? Bu dəhşətdir. İnsanları birindən alladır, ikincisini əməliyyat salandan ikincisini eləmək. Bak, bu cür şeylər mənə əsəbləşdirir. İnsanlara mən bunu demək istəyirəm. Bunu başa salmaq istəyirəm. Etməyin. Və varkosel əməliyyatı üçüncü dərəcədə olsa, iki ay gözlə də, beş ay gözlə də, nə dünyanın axırıdır. Sancı verir, apensitli, partli, peritonit verir. Nə iş görür bu? Məsləhətdəş. Ona görə də bilirsiniz, insanların özündə də biraz problemlər var. İzahat verməliyik. Başa salmalıyıq. Marifləməlidir insan. Bilməlidir ki, əşi, əməliyyatdır, yaxşı olsun əməliyyat. Gedim gözlüyüm də bir, iki ay, bir ay, üç ay. Axtarım bir həkim, bəlkə bir, birini tapdım, mənə bir ağırlı söz dedi. Bilirsiniz mi? İnsanlar da var. Elə bil dünyanın axırıdır. Bugün varkosiyyət tapdır, sabah əməliyyat olmalıdır, mütləq. Biraz qaçılır, yəni. Bilirsiniz mi? Bunların hamısını dayandırmaq lazımdır. Çünki mən bunları nə üçün deyirəm? Bu problem ağır problemdir. Bu, bugün gözə görünmür. 10 ildən, 20 ildən sonra gözə görkəcək. Yəni, varkosel əməliyyatı keçirmiş hər bir kişilərin ən uğurlu əməliyyatına gedərsə belə, onun toxumu 5 ilə 0-a düşür. 10 ilə 0-a düşür. Bəlkə 5 ildən sonra bunun uşağı olacaqdı. 10 ildən sonra bunun uşağı olacaqdı. Ancaq varkosel əməliyyat eləmirsən, 5 ildən sonra toxum 0-dır. 1 ildən sonra 0-dır. 6 aydan sonra öz əməliyyat elir ki, güya toxum artıracaq. Əmələt edir, özü yoxdur ki, toxum 0-dır. Deyir, indi geç çampala doktorun yanına, deyirlər, toxum yaradır 0-dan. Onu mən necə edim? Toxum çıxaran yolu bağlayıb, mən orada nə tər toxum çıxardım? Yalnız onun bir yolu qalır ki, xayanı çərtərək götürüb sünüm ailəm eləmək, spermadan. Yəni, bunu bu cür eləmək olur. Başqa cür yol yoxdur, o düzəlmir. Ona görə də bu cür ağır vəziyyətə düşməmək üçün, xayanı çərtdirməmək üçün, yəni xayadan götürüb qıza süni maylanma xanımına elətdirməmək üçün əməliyyətə girmə də. Girmə bir, gəl, görək nə problemdir, o problemi həll eləyək. Və varkosiyelin özünün də malcəvisi var da, dərmanla müəyyən qədər, demirəm 100% varkosiyel itir, qətiyyən deyil. Əlamətlərini itiririk. Heç güya əməliyyətlə varkosiyel itir, əməliyyətlə də etmir. Qalır orada. Ancaq bir dənə damarı bağlayır o. Bir ziyan da oradan vurur. Bilirsiniz mi? Ona görə də varkosiyel əməliyyatı deyirəm, tibdə də 80% halda problem yaradır. Ən yaxşı uğurlu əməliyyat getsə belə. Ona görə əməliyyata girmək olmaz. Əməliyyata ən sonda girilir, əvvəldə yox. Bildiniz mi? Doktor, vaxtımız sonra saxta rejissor da dedib, mən bir məqamda qeyd edeyim. Yəni, biz həmişə deyirik, bir gün Canpolat doktor İdarət Oxudundan mənə çağırdı ki, çox vaxt deyirsiniz ki, mən işti-işti danışıram. Səbəbi budur, ay hürmət tamaşaçılar. Gündə hər iki doktorumuz gündə 20-30 xəstə qəbul edir. Və bu cür problemləri görəndə dəhşətə gəlirlər. Çox ciddi problemlər var. Hələ hissi danışmağı, əsəbi danışmağın səbəbi də budur. Siz tamaşaçılara görə bunu danışın, xəstələrə görə. Ona görə həmişə ehtiyatlı olun, deyilən məsləhətlərə qulaq asın. Bu qədər. Verilişimi sona çatdı. Sonda studiyamızın qonaqları bir daha xatırladım. Ukrayna Androloq Asosiasiyasının üzvü, Androloq Yenimiz Ukraynanın bilmələrinin namizədi, Dr. Canpolat Klinikasının baş həkimi Canpolat Dimanov və Ukrayna Androloq Asosiasiyasının üzvü, Dr. Canpolat Klinikasının baş həkimi birinci mavuni İdarət Mustafayev və mən, Şöhrət Eldəzim, Matbuat Mərkəzi rəhbər. Sağ olun, sağlıqla qalın. Sağlam və xoşbəxt yaşamaq hər kəsin haqqıdır. Xoşbəxtliyinizə mane olacaq sonsuzluq və cinsi zərfliyin müasir üsullar və ən yeni texnologiya ilə həlli Dr. Canpoladın klinikasında. Dr. Canpoladın klinikasında andrologiya üzrə ixtisaslaşan geniş profilli fizioterapiya üsulları vardır ki, iynə dərmandan uzaq, yeni vasitələrlə siz sonsuzluq və cinsi zəiflikdən yaxa qurtararaq sağlamlığınıza qovuşacaqsınız. Dr. Canpoladın klinikasında daha bir yenilik Azərbaycanda ilk dəfə yalnız dünyanın 3 ölkəsində mövcud olan sonsuzluq və cinsi zəifliyin müalicə və müayənəsində möcüzəvi təsirə malik olan Okean aparatı. Amerika və Cənubi Koreyanın birgə istehsalı olan bu aparat kişi cinsiyyət sistemində Doppler
kameriqrafi edərək qanın hərəkət sürətini təyin edir. Aparat özü damardakı problemi çözür, həmin patoloji nöqtəni tapıb problemi həll edərək, cinsi zəifliyi və sonsuzluq problemlərinə bir dəfəlik son qoyur. Sağlamlığınızı Doktor Can Poladın klinikasına etibar edin.